Şəmkirçay su anbarı vasitəsilə Şəmkir, Samux və Göygöl rayonlarının ərazisində 54.248 hektar sahənin su təminatı yaxşılaşdırılıb. Əlavə olaraq inşa edilən Şəmkirçay magistral kanalı, sağ sahil Şəmkirçay kanalı, sol sahil Şəmkirçay kanalı və Şəmkir maşın kanalını qidalandıran kanal vasitəsilə 17.147 hektar yeni sahə su varılır. Həmçinin Gəncə, Şəmkir şəhərlərinin və Samux rayonunun Nəbağalı qəsəbəsinin içməli suyu təmin edilir. Şəmkirçay su anbarı magistral kanalının istismar idarəsi 22 yanvar 2015-ci ildə istifadəyə verilmişdir. Şəmkirçay su anbarının hündürlüyü 196 metr, bəndin ümumi tutumu 164,5 milyon kub metr, faydalı həcmi isə 156,3 milyon kub metrdir. Şəmkirçay magistral kanalı uzunluğu 15390 metrdir, ümumi su götürmə qabiliyyəti 28 kub metrdir. Şəmkirçay sağ sahil magistral kanalı vasitəsilə Şəmkir rayonunun bəzi ərazilərini və Göygöl rayonlarının suvarma suyu təminatının yaxşılaşdırılması məqsədi ilə istifadəyə verilmişdir. Şəmkirçay su anbarı və magistral kanalların istismar idarəsinin balansında olan Şəmkirçay maşın kanal və Ceyrançöl nasos stansiyalarında isə ötənlər olduğu kimi bu ildə yeni işlər aparılır. Hər stansiyada 3 nasos aqregatı saz və işlək haldadır. 2 nasos aqregatı işləyir, biri isə ehtiyatda saxlanılır. Şəmkir maşın kanal 2 pillə nasos stansiyadan ibarət, hər birində 3 ədəd 5000 kilovatlıq aqregatlar, 2 ədəd 800 kilovat köməkçi aqregatlardan ibarətdir. Nasosumuz birinci pillə vasitəsilə 5000 kilovatlı aqregatlar vasitəsilə ikinci pilləyə ötürülür. Suyu 4140 metr məsafə, 3040 millimetr metal borular vasitəsilə sağ və sol sahil kanallarına bölünür. İkinci pillə nasos stansiyasına ötürüldükdən sonra da sağ və sol sahil kanallarına, sağ sahil kanalı 64 kilometr olaraq 54 kub metr saniyə su götürmə qabiliyyətinə malikdir. Sol sahil kanalımız 11,7 kilometr olmaqla 4,5 kub metr saniyə su götürmə qabiliyyətinə malikdir. Ceyrançöl 2 pilləli nasos stansiyalarında da təmir bərpa işləri aparılır. Bu nasos stansiyalar vasitəsilə İskəndərli kəndinin əkin sahələrlə bərabər Azərtoxum Açıq Səhmdar Cəmiyyəti və Azərşəkər Açıq Səhmdar Cəmiyyətinin diametri 1200 mm olan boru kəməri vasitəsilə suvarma suyu verilir və 3000 hektar sahənin suvarılması nəzərdə tutulub. Şəmkirçay su anbarı kanalları vasitəsilə əkin sahələrini suvaran fermerlərdə görülən yeni işlərin nəticələrindən razı olduqlarını və suvarmada çətinliklərin yaranmadığını vurğulayırlar. 3 hektar arpa bitkisi əkmişəm və bunun da suvarılmasında heç bir problemlər yaşanmayıbdır. Bundan əvvəlki illərdə müəyyən dərəcədə problemlər olsa da son dövrlər artıq bu problemlər tamamilə aradan qalxmış və Şəmkir rayonunun su kanal idarəsinin nəzdində olan torpaqlarımızdır bizim hamısı və onların da bütün kənd təsərrüfatında əkilən dənli bitkilərin hamısının suvarılmasında heç bir problem yaşanmamışdır və bu da bizim məhsuldarımızın daha da yüksək olmasına gətirib çıxarır. Qeyd edək ki, Prezident İlham Əliyevin tapşırığı əsasında inşa edilən Şəmkirçay çayının üzərində tikilən Şəmkirçay su anbarı Şəmkir, Göygöl, Samux və Göranboy rayonlarında əkin sahələrinin, həmçinin Gəncə və Şəmkir şəhərlərinin Samux rayonunun Nəbağalı qəsəbəsinin içməli su ilə təmin etməsi ilə yanaşı ölkə iqtisadiyyatına dəstək olan bir neçə əhəmiyyətli cəmiyyətlərin də su ehtiyatını qarşılayır. Şəmkirçay su anbarının ümumi su tutumu isə 164,5 milyon kub metrdir.